Hər birinizi salamlayıram. Sizinlə birlikdə bu videoda 2 noyabr 2025-ci il 8-ci siniflər üçün keçirilmiş OTK sınaq imtahanından ingilis dili suallarının izahına baxırıq. Bu tip videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı, paylaşmağı, şərh yazmağı, bəyənməyi unutmayın. Gəncədə canlı dərslər və onlayn dərslər üçün qeyd olunmuş nömrə ilə əlaqə saxlaya bilərsiniz. İndi isə birlikdə test izahına baxaq. 56-cı testdə bizdən yərlik əvəzlikləri ya da digər əvəzlikləri soruşur. Diqqətlə nöqtələrə baxırıq. Nöqtələrdən sonra new toy truck yazılıb, yəni yeni oyuncaq. İsimdir və bilirik ki, D variantında mine və C variantında itdən sonra isim gəlməz. Oğlan itirdi, oğlanın, yəni özünün oyuncağını, ona görə də burada her yox, his olmalıdır. Ya A ya da B arasına qalırıq. İkinci tərəfdə isə deyir ki, can't find, tapa bilmir. Nəyi? Onu. Demək ki, biz burada obyekt al qoymalıyıq. Əvvəlki isimimiz truck təkdə olduğu üçün biz onun əvəzinə them yox, it qoymalıyıq. Yəni oğlan tapa bilmir onu. Əgər bu cümlədə truck cəmdə olsaydı, biz onu themlə əvəz eləyə bilərdik. Demək ki, burada 56-da cavab olur B variantı. 57-ci testə baxırıq. Bu xəbər uzlaşması testidir. Cümləmizdə and varsa, demək ki, 2 mübtəda var. Ağaclar və güllər. Xəbər cəmdə olmalıydı. Ona görə də 1 doğrudur, 2 doğrudur. Makes təkdədir, has isə təkdədir. Cavab olur 1, 2, A variantı. 58-ci testin izahına baxırıq. Bizdən article soruşulur. Qaydadan bildiyimiz kimi tell the truth olur. Ona görə Z olmayan variantlarımızı çıxırıq. Cavab olur A, D, Y. Birinci nöqtələrdə isə honest person. Person sayılan tək isimdir. Artiklesız qoymaq olar, Y variantı gedir. Honest sözünün oxunuşuna baxaq. Honest oxunur o söz. Ona görə də biz onu sahid səslə başladığı üçün demək ki, bura E artiklı yox, N artiklı qoyulmalıdır. 58-də cavab olur D variantı. 59-cu testə baxırıq. Coffee in cup. Yeni artikl soruşulur bizdən. Hər iki nöqtəyə baxırıq. Birinci nöqtə və ikinci nöqtə. Birinci nöqtələrdəki isim sayılan isim deyil deyə coffee sayılmır. Ona görə B, Y və D, A variantlarını çıxırıq. Çünki bu sözlər tək və sayılan isimlərin önündə qoyulur. İkinci nöqtələrdə isə cup sayılan tək isimdir. Onu artiklsız buraxmaq olmaz. Ona görə C variantı doğrudur. D variantı isə yanlışdır. 59-cu testdə cavab oldu C variantı. 60-cı testə baxaq. Ability, bacarıq, qabiliyyət, rain, yağış, invitation, dəvətnamə. Baxırıq A variantında deyir ki, kimdənsə bir yerə, bir hadisəyə gəlməyə xahiş etmək istəmək. Demək ki, bu dəvətdir. 3-ə seçirik A. B-də deyir ki, the physical and mental power. Fiziki və zehni bir güc, hansı ki bir şeyi etmək üçün. Demək ki, bu bir bacarıqdır. Ona görə 1 olur B. Drops of water coming from the sky. Samadan gələn su damcıları. Bu isə olur yağış. Demək ki, 2 də oldu C. B, C, A, B, C, A, D variantında verilib. Ona görə də 60-cı testdə cavab olur D variantı. İndi isə növbəti suallara baxırıq. Növbəti suallarda bizdən yərlik soruşulur. Birinci testdə yərlik hal soruşulur. Birinci testdə few'dan söhbət bitişi yes gəlməli idi. Bu doğrudur. A variantı doğrudur və bizdən də düzgünü soruşmuşdu. B variantında familiya Z ilə böyük hərflə bitişi yes olmalı idi. Ona görə B yanlışdır. C variantında Z-dən sonra ümumiyyətlə policeman yox, policeman gəlməli idi. İşarə vəzəyi özündən sonra gələn isimlə uzlaşır. Ona görə C yanlışdır. D variantında Jane-in və Markın ataları belə bir quruluş deyə bilmərik. Çünki Jane və Mark bir S ilə yazılıbsa, demək ki, bunlar qardaşlar və bunların ataları yox, atası olmalı idi ya da Jane-in də ayrı bir S olmalıydı. Y variantında isə woman-ə bitişi S yazmaq olmaz. Çünki bitişi S cəmi S ilə düzələnlərə aiddir. 60, demək ki, 61-də cavab oldu A variantı. 62-ci testə baxırıq. Plural soruşur bizdən. Feed, children, projects. Bu üçü də cəmdir deyə bu doğrudur. B variantında game təkdir. C variantında food təkdir. D variantı flour təkdir, un. Y variantında isə language və physics təkdir. Ona görə 62-ci testdə cavab oldu A variantı. 63-cü testə baxırıq. It is interesting to read a storybook. Burada altına xətt çəkilmiş sözün antonimi istənilir. Interesting, maraqlı, boring isə sıxıcı deməkdir. 63-cü testdə cavab oldu Y. Inspiring, ruhlandırıcı, exciting, həyecanlı, useless, faydasız, important, vacib, interesting isə maraqlı, qarşılığı isə antonimi isə maraqsız, sıxıcı olur. Ona görə cavab olur Y. 64-cü testdəki testimiz xəbər uzlaşması testidir. Bilirik ki, söz önünün əvvəlinə baxmaq lazımdır. Deyir ki, binalar, bu küçədəki binalar hündürdür. Nə hündürdür? Binalar. Binalar cəmdə olduğu üçün is, was variantları çıxırıq. Cavab olur 2 və 4. B variantı 64-cü testdə cavab oldu B variantı. 66-cı testə baxırıq. Bizdən noun sırası soruşur. Yəni ikisi də noun olmalıydı. Birdə famous, məşhurdur sifəti çıxırıq. 2 childhood və sent ikisi də isimdir. Player və chair ikisi də isimdir. Talent, fresh, təzə, yeni deməkdir. Bu səhvdir. Wind isə küləkli deməkdir. Bu da yanlışdır. Demək cavab oldu 2 və 3. Y variantı 66-cı testdə cavab oldu Y. 67-ci testdə hamburgers cəmdə verilib. Demək ki, önünə much, little, a lot qoymaq olmaz. Digər variantlar düzdür. İkinci tərəfdə isə water verilib. Little water olar, amma a lotdan sonra ümumiyyətlə isim gəlməz. Ona görə burada cavab oldu Y variantı. 67-ci testdə. 68-ə baxdıq. Bizdən antonim cütlüyü soruşulur.
olur. Açıq testlərdə full diqqət edirsiniz, çünki bir səhviniz bütün sizdən cümlələri, yəni bütün variantı testə apara bilər. Ona görə diqqət edin. Cheap, ucuz, expensive, bahalı demək bir antonimdir. Famous, well known, hər ikisi məşhurdur deyə 2 çıxdı. Safe, təhlükəsiz, dangerous, təhlükəli, bu antonimdir, saxlayırıq. Poor, kasıb, rich, cavan, belə varlı, bunu saxlayırıq. Important, vacib, main, vacib demək ki, bu yanlışdır. Cavab oldu 1, 3, 4. İndi isə növbəti testin izahına baxırıq. Növbəti testimiz short textdə. Short textdə bilirik ki, hər bir variantı çox diqqətlə oxumalıyıq. İndi isə verilmiş short textlərin izahına baxaq. Əziz şagirdlər, demək ki, bu hər hansı bir müraciətdir. We have organized a new school project. Biz yeni bir məktəb layihəsi təşkil edirik. Bu bir yarışdır. Sən də burada you will make it simple. Sən burada sadə və təbii bir parfum düzəldə biləcəksən. Yarışın sonunda sən priz qazanacaqsan. Sən yalnız bir ayın var bunun üçün. Əgər sən hər hansı bir sualın varsa, məndən soruşa bilərsən. Səmimiyyətlə məktəbin sekretari. Demək ki, burada hər hansı bir yarış təşkil olunur. İndi baxaq A variantına nə deyilir? A variantda deyir ki, şagirdlər imtina etdilər. Xeyr, şagirdlərdən heç bir xəbərimiz yoxdur. B variantda deyir ki, şagirdlərin var bir aydan çox vaxtı, amma burada demişdi yalnız bir ay vaxtımız var. Ona görə B variantı yanlışdır. C-də deyir ki, məktəb istəyir ki, şagirdlər yaratsınlar simple parfum. Bu mənaca uyğun gəlir. D variantına deyir ki, məktəb sekretari priz qazandı. Bu da yanlışdır, qazanmadı. Uşaqlar qazanacaq. Y variantında isə deyir ki, şagirdlər seçəcəklər qalibləri özləri. Xeyr, bu haqda heç bir məlumatımız yox idi. Demək ki, 69-cu testdə cavab oldu C variantı. İndi isə 70-ci testə baxaq. Əziz şəhərimizin vətəndaşları, biz həmişə təşkil edirik müxtəlif turlar, lakin biz bir təşkilatımız var, okeana səyahət. Bu tur davam edəcək uzun zaman. Deyir, imagine swimming deyir, soyuq və külləkli okeanda, okean suyunda üzməyi xəyal eləyin 35 gün ərzində. Bu inanılmazdır, lakin gerçəkdir. Demək ki, bir də A variantı deyir ki, onlar təşkil edirlər bir yeni kamp şəhərdə, xeyr, şəhərdə yox, okeanda. B variantında they organize a short trip, yox, uzun səyahət idi deyə bu səhvdir. C variantında they invite, onlar dəvət edirlər insanları Avropada müxtəlif yerlərə. Ümumiyyətlə Avropa sözü yox idi burada, ona görə bu da yanlışdır. D variantına deyir ki, onlar təklif edirlər bir şans, okeanda üzmək şansı, hansı ki warmdır. Xeyr, warm deyildi. Əksinə cold və cold idi. Buna görə bu yanlışdır. Y variantında isə they promise people to unbelievable. Onlar insanlara inanılmaz bir tur təklif edirlər. Ona görə burada cavab oldu Y variantı. İndi isə 71-ci testin izahına baxırıq. Burada deyir ki, əzizim Anna, bugün mən izlədiyim maraqlı bir animated film. Burada bu çox amazing, heyran edici idi və sonra mən düşündüm ki, niyə mən belə bir filmi özüm çəkə bilməyim. Mən hazırlaşıram ki, yeni bir animated film, animasiyalı film yaradım bir gün. Səmimiyyətlə Julia. Demək ki, bu məktubu yazan Julia'dır və yazıb Annaya. A variantda deyir ki, Julia istəyir ki, animated film düzəlsin. Bu düzdür. Demək ki, A variantı 71-ci testdə cavabdır. B variantda deyir ki, Julia'nın animated filmləri real görünür. Xeyr, o hələ filmi çəkməyib, indi çəkəcək. C variantda deyir ki, Anna və Julia izləyirlər animated filmi birlikdə. Xeyr, burada yazmışdı ki, mən özüm izləmişəm, mən izlədim bugün dedi. Ona görə C yanlışdır. D variantında Anna üstün tutur. Xeyr, Anna haqqında heç bir məlumat yox idi. Y variantında deyir ki, Anna və Julia niyyətindədirlər ki, bir animated film, animasiyalı film yaratsınlar, amma bu haqda heç bir məlumat yox idi. Sadəcə Julia istəyirdi. Ona görə də burada cavab olur A variantı. İndi isə böyük mətnimizin izahına baxaq. Tom 13 yaşlı oğlandır və Avstraliyada yaşayır. O təbiət elmləri və aşbazlıqdan təhsil alır. Bir gün o bir video görür günəş enerjisi ilə aid və ağlına bir ideya gəlir. O düşünür ki, bir soba tiksin. Hansı soba ki, bu soba yeməkləri bişirir günəş enerjisindən istifadə edərək. Yəni yalnız günəş enerjisindən istifadə edir. With the help of onun təbiət müəlliminin köməyi ilə o başlayır ilk solar oven, günəş enerjisi ilə işləyən bir sobanı düzəltməyə. O test edir sobanı by warming bread, çörəyi isidərək və even melting cheese and sandviçləri və pendirləri sandviçlərin üzərindəki pendirləri əritmək üçün istifadə edir. Bir neçə cəhddən sonra o işləyir və Tom öz ideyasını sinif yoldaşları ilə paylaşır. Onlar da həmçinin öz sobalarını düzəldirlər və məktəb was very proud of öz şagirdləri ilə fəxr eləyir və onlar invited parents öz valideynlərini onlar valideynləri dəvət edirlər ki, gəlsin uşaqların bu layihəsini görsünlər. Tomun sobası ən sevimli, ən yaxşısı idi və yerli qəzet belə bu qısa hekayə yazır onun ixtirası ilə bağlı və onun şəkli xəbərlərdə olur. Tom istəyir ki, make a bigger version. Tom istəyir ki, bu sobanın gələcəkdə daha böyük bir versiyasını
düzəltsin. Onun arzusu, solar ovendan istifadə etmə arzusu kömək edir insanlara. Haradakı həmin yerlərdə soba yoxdur. Yəni soba olmayan yerlərdə həmin soba vasitəsilə, daha doğrusu işıq olmayan yerlərdə həmin soba vasitəsilə öz işlərini görə bilərlər. Demək 72-ci testə baxırıq. 72-də yazılıb ki, Tom was very upset because he could only warm bread is oven. Deyir ki, o çox üzgün oldu. Xeyr, üzgün olmadı. O təkcə çörək yox, həm də sandviçlərin üzərindəki pendiri də əridə bilmişdi. Ona görə də bu yəni uğursuz bir ixtira deyildi. 2 səhvdir, bizdən isə düzgünü, bir səhvdir, bizdən düzgünü soruşurdu. Tom arzulayır ki, düzəltsin bir soba, hansı ki yemək bişirsin, günəş işığından istifadə edərək. 2 doğruydu. Elə bu bizə verilən, yəni 4-cü cümlədə, birinci abzasın son cümləsindən əvvəldə verilmişdi. Məktəbin şagirdləri məktəbi dəvət etdi valideynləri görməyə layihəni. Bu düzdür, məktəb onları dəvət etmişdi. Və Tom özü yaratdı ilk sobanı, öz-özünə, yəni özü tək başına yaratdı günəş enerjisindən olan sobanı. Xeyr, o müəlliminin köməyi ilə etmişdi. Diqqətlə həmin cümləyə gəlin birlikdə baxaq. O öz ideyasını müəlliminə deyir və with the help of his science teacher, öz müəlliminin köməyi ilə başladı. İdeya sadəcə onun öz ağlına gəlmişdi, amma ona müəllim kömək etmişdi. Ona görə də burada cavab olaraq seçirik 2-ni və 3-ü. Cavab olur 2-3, Y variantı. İndi isə baxaq 73-cü testin izahına. 13 yaşlı oğlan, arxasını biz tamamlamalıyıq. Qısa hekayə yazdı qəzet üçün, xeyr. Ziyarət etdi yerləri, hansı ki orada elektrik yoxdur, xeyr, bu da deyildi. İstifadə etdi öz sobasını in place və ya elektrik olmayan yerlərdə, xeyr, bu da deyildi. Orada cümlə bizə belə verilmişdi ki, onun arzusu, solar ovendan istifadə arzusu kömək edir insanlara, haradakı elektrik yoxdur. D variantında deyir ki, avoid it, yayında öz ideyasını paylaşmaqdan, xeyr, bu öz ideyasını paylaşmışdı. Ona görə də D variantı səhvdir, hətta sinif yoldaşları da düzəltməyə çalışmışdı. Ya variantında isə was interested in cooking and studying science. Bu bizə verilmişdi ikinci cümlədə ki, he enjoys, o maraqlanır, həzz alır. Demək ki, 73-cü testdə cavab oldu Y variantı. İndi isə mətnimizin növbəti sualına baxırıq. Növbəti sualda bizdən soruşulur ki, what does Tom want to do in future? Tom gələcəkdə nə etmək istəyir? Mətnin son cümləsində demişdik ki, o istəyir ki, daha böyük bir soba düzəltsin və bu soba elektrik olmayan yerlərdə də istifadə olunsun. Həmin cümlə bizə verilmişdi ki, sonuncu abzasın, 4-cü abzasın ilk cümləsində. A variantda deyir ki, hekayə çap etsin, xeyir. B variantda deyir ki, öz valideynlərini xoşbəxt etsin, bu da deyildi. Create a larger model of an oven, bu düzdür. Deyilmişdi ki, daha böyük bir modelini düzəltsin. D variantında kömək etsin insanlara müxtəlif mövzularda. Xeyr, bu da deyildi. Sadəcə soba ilə bağlı mövzuda onlara kömək etmək istəyirdi. Y variantında isə öz ideyasını dostlarla paylaşsın. O artıq öz ideyasını dostları ilə paylaşmışdı. Bizdən gələcəkdə nə etmək istədiyini soruşur. 75-ci testdə bizdən soruşur ki, ümumiyyətlə bu mətn nə haqqındadır? A variantı deyir ki, sobada çörək düzəltmək, bu da deyil. B variantı deyir ki, şagirdlər haqqında qısa hekayə deyil. C variantı deyir ki, yemək bişirmə, parti üçün yemək hazırlamaq deyil. D variantında an oven using sunlight, bir soba hansı ki günəş enerjisi ilə istifadə edir. Bu doğru ola bilər. Y variantında isə deyir ki, video hansı ki solar enerjini paylaşır. Xeyr, bu da bir video haqqında deyildi. Demək ki, 75-ci testdə cavab oldu D variantı. 76-cı testə baxırıq. Mətninə əsasən false-u seçirik, false olanı. Bir də deyir ki, Tomun fotosu xəbərdə peyda oldu. Bu doğruydu. Bunu vermişdi bizə 3-cü abzasda. 3-cü abzasda dedi ki, xəbərdə var idi. Ona görə biz bunu çıxırıq. Bu var. Bizdən səhv soruşur. 2-də deyir ki, o heç vaxt video izləməmişdi solar enerjisi ilə bağlı. Xeyr, bu da doğruydu. Enerji, daha doğrusu mətndə 1-ci abzasda yazılmışdı ki, o bir video gördü solar enerji ilə bağlı və ağına bir ideya gəldi. Never olmamalıydı deyə biz 2-ni burada seçirik. Bizdən səhv soruşur. 3-də deyir ki, Tom's machine worked after several tries. Bir neçə cəhddən sonra onun maşını işlədi. Demək ki, bu doğrudur. Ona görə biz bunu çıxırıq. Həqiqətən də bir neçə cəhddən sonra demişdi işlədi. 4-də isə deyir ki, Tomun dostları öz sobalarını düzəldə bilmədi. Amma orada yazılmışdı ki, Tom öz ideyasını dostları ilə paylaşdı. Onlar da həmçinin, 2-ci abzasının son cümləsində dedi ki, onlar da həmçinin sobalarını düzəltdi. Ona görə də 4 yanlışdır. Demək ki, cavab oldu 2 və 4. Bir daha qeyd edirəm, 76-cı testdə cavab oldu 2 və 4. Dinləmə mətni ilə tanış olaq. Dinləmə mətnini mətn formasında burada yerləşdirmişəm. Yəni hər bir cümlə ilə də özünüz də yaxından tanış ola bilərsiniz. Deyir ki, İsveçrədə bir xüsusi teatr var, hansı ki tamamilə buzdan ibarətdir və divarlar, stollar, hətta səhnə belə frozendir, yəni buzdandır. Bu gözəl yer yalnız qışda bir dəfə açılır və çünki o əriyir, hava hisindən də əriyir. Visitors wear thick jackets, gloves and warm hats to stay comfortable inside. Deyir ki, ziyarətçilər içəridə qalın jaketlər, əlcəklər, papaqlar geyinirlər ki, rahat olsunlar.
insanlar blokların üzərində, buz bloklarının üzərində də otururlar. Lakin bu buz bloklarının üzərində xəzdən bir dəri var və həmin xəz insanları isti saxlayır. Teatrın içərisində işıq elə parıldayır ki, hər şey çox sehrli görsənir. Bura parlayan bir buz mağaraya oxşuyur. Teatrda tamaşalar, movies, performans, oyunlar, yəni tamaşalar, kinolar, performanslar göstərir və səs divarlardan elə hərəkət edir ki, burada xüsusi bir effekt olur, ex olur və bu çox həyəcanlı görsənir. Şoudan sonra insanlar yaxınlıqdakı buz kafeyə gedirlər. Burada hot chocolate, isti şokolad və isti çay içirlər və çox ziyarətçi bura hər il gəlir. Buradakı təbiətlə incəsənətin qarışığından həzz almaq üçün bu teatr çox istidir və daha doğrusu çox soyuqdur və bu qeyri-adi bir təcrübədir bura gələn ziyarətçilər üçün və bu ziyarətçilər də bunu uzun müddət unutmurlar. İndi gəlin bir-bir cümlələrə baxaq. Bir də deyir ki, burada müxtəlif types of plays and movies göstərilir. Bir doğrudur. Yalnız deyir bir neçə ay davam edir. Düzdür, buradan elə bir tam olaraq o cümlə deyilməmişdi, amma qışda olduğu deyilmişdi. Ona görə də bunu saxlayaq. 3-də deyir ki, open warm, isti havada açılır. Bu mənaca yanlışdır. Burada deyir ki, sən yerə gedə bilərsən whenever you want. Nə vaxt istəsən. Demək ki, yayda gedə bilmirik deyə burada olur cavab 1 və 2 A variantı. Bir daha qeyd edirəm, düzdür. Tamamilə bir neçə ay deməmişdi, amma mətnə əsasən demişdi ki, yalnız qışda olur. Ona görə də həmin variant mənaca uyğun gəlir. İndi isə 78-ci testə baxaq. 78-də bizdən mətnin ümumiyyətlə nə haqqında olduğunu soruşur. Deyir ki, mağarada bir kafe haqqındadır deyil. Buzdan və qardan olmuş bir teatr haqqındadır, bu düzdür. C variantında deyir ki, parlayan mağaranın tarixindən danışmadı, ümumiyyətlə varlığından danışdı. Nə vaxt yaranıb, nə vaxt düzəlib deyə bir şey yox idi. D variantındakı yalnız teatrın divarlarından danışmırdı. E variantında isə teatrdakı kinolardan danışmırdı. Demək ki, 78-ci testdə cavab oldu B variantı. 79-da isə deyir ki, niyə hər şey burada magical görünür? Magical görünməyinin səbəbi o idi ki, burada diqqətlə baxsaq demişdik ki, içəridə günə elə parıldayır ki, buz. Hər şey sehrli görsənir. A variantında deyir ki, çünki yayda əriyir, bu mənaca uyğun deyil. B variantında deyir ki, çünki kinolar maraqlıdır. Bu da deyil. C variantında deyir ki, çünki səslər divarlarda belə divarlarla hərəkət eləyir. D variantında isə burada bu cümlədə verilmişdi ki, bu exciting olur. Bu onu həyəcanlı edir, amma burada bizdən soruşur ki, niyə hər şey sehrli görsənir? Sehrli görsənməyinin səbəbi bayaq qeyd etdiyimiz cümlədə, ona görə C yanlışdır. D variantında deyir ki, çünki insanlar isti jaket geyinirlər. Bu da yanlışdır. İşıq parıldayır through the eyes. Buzda işıq parıldayır. Demək ki, 79-cu testdə cavab oldu Y variantı. İndi isə 80-ci testə baxırıq. Burada birinci cümlədə deyir ki, səslər divarlarda xüsusi effekt, echo yaradır və bu həmin yeri, həmin anı exciting eləyir. Demək bir turudur. Bunu cümləni demişdik. İkidə deyir ki, insanlar üzərində xəzləri olan blokların üzərində otururlar. Bu da doğrudur. Üçdə deyir ki, some people come here. İnsanlar bura gəlirlər çünki bura istidir. İsti değildi, soyuq idi. Ona görə də B variantı, daha doğrusu 3 false-dur deyə false qeyd edirik. Showdan əvvəl insanlar drink warm içirlər və soyuq da çay içirlər. Birinci soyuq çay deyildi. Orada isti çaydı. Baxın diqqətlə bu cümlədə verilmişdi. Və həm də tamaşadan əvvəl yox, tamaşadan sonra içirdilər. Ona görə də burada 1, 2 true, 2, 3, 4 isə false olur. Bundan sonraki isə esse mətninizdə, inşallah ki esse mətninizdə yaxşı yazmısınız və istədiyiniz bal ala bilərsiniz. Növbəti videolarda görüşərik. Təşəkkürlər.